Sumqayıt şəhərində pandemiya dövrünün tələblərinə, bu sahədə müvafiq qanunvericiliyin icrasına, həmçinin yeni növ koronavirusun profilaktikasına dair Nazirlər Kabinetinin qərarı ilə təsdiq edilmiş metodiki göstərişlərin icrasına nəzarət məqsədi ilə ictimai əyaş obyektlərində, kafe və restoranlarda reydlər davam etdirilir. Şəhər icra hakimiyyətinin və polis idarəsinin əməkdaşları tərəfindən qapalı məkanlarda pandemiya qaydalarına necə riayət olunması ilə bağlı nəzarət tədbirləri davam etdirilir. Qoyulan qaydalara riayət etməyənlər barəsində ciddi tədbirlər görülür. Keçirilən nəzarət tədbirləri zamanı bəzi vətəndaşlar tərəfindən karantin rejiminin tələblərinə etinasız yanaşıldığı aşkar edilib. Həmin şəxslərə qapalı məkanlarda sosial məsafənin gözlənilməsi, tibbi maskadan istifadənin zəruriliyi barədə tövsiyələr verilib və xəbərdarlıq olunub. Bildirilib ki, hər bir şəxs sosial məsuliyyət çərçivəsində tətbiq edilən qaydalara qeyd-şərtsiz əməl etməli, mövcud tələbləri anlayışla qarşılamalıdır. Bütün bu tədbirlərin onların sağlamlığının qorunması məqsədi ilə həyata keçirildiyi diqqətə çatdırılıb. Qeyd etmək lazımdır ki, Respublikanın hər yerində olduğu kimi, Sumqayıt şəhərində də ictimai yaşa obyektlərində davamlı monitorinqlər aparılır. Şadlıq saraylarında hər bir qonaq yoxlanıldıqdan sonra zala buraxılır. Vaksin olmayan şəxslərin toyda iştirakına qadağa qoyulur. Qeyd edək ki, hər bir şəxs qoyulan qaydalara ciddi şəkildə əməl etməlidir. Taksi sürücülərinə və marşrut avtobuslarına qarşı da reyd keçirilib. Reydin əsas məqsədi koronavirus pandemiyası ilə mübarizədə əhalinin sağlamlığının qorunması və onun törədə biləcəyi fəsadların qarşısının alınmasıdır. Tədbirlər zamanı avtomobil nəqliyyatı ilə sərnişin daşıma ilə məşğul olan taksi və avtobus sürücüləri saxlanılıb. Sürücülərin COVID-19 pasportu, eləcə də sərnişinlərin tənəffüs yollarını qoruyan fərdi vasitələrin istifadəsinin vəziyyəti yoxlanılıb. Yol polisləri onları ictimai nəqliyyatda olan zaman tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, yəni maskalardan istifadə etmək zəruriliyi barədə məlumatlandırıblar. Niyə avtobus idarə edən zaman sizində sərnişinlər? Boğazım deyil, dərəkli bir... Boğazınızda ayrı. Bu maska tənəffüs yolunu qoruyandır. Yox, biz baxırdıq buradan. Aqsaqqal kişisən, düzün deyilən. Yox, idi, maska takmamışı. İçəridə iki parka sərnişin var idi. Harada işləyirsiniz mənim? İstifidə. Ona görə İzbat Xatalar Məcələsi müvafiq maddəsinə uyğun sizə protokol tərtib olunacaq. Yəni, məlumatlandırır. Profilaktik tədbir zamanı ictimai nəqliyyat vasitələrində maskadan istifadə etməyən sərnişinlər və sürücülər Dövlət Yol Polis Şöbəsinin əməkdaşları tərəfindən müəyyən ediliblər. Tibbi maskadan istifadə etməyən şəxslər avtobuslardan düşürülüb, onlar barəsində inzibati tənbih tədbirləri görülüb. Bir dənə sərnişini maskasız sənin idarə etdiyin nəqliyyat vasitəsinə daxil olmasın və dəfələrlə demişəm ki, cərimələr olunacaq, dövlətin qayda qanun çərçivəsində cəzalandırılacaq. Həmçinin profilaktik tədbirlər zamanı taksilərdə şəffaf ara kəsmələr quraşdırmayan sürücülər, eləcə də avtomobilin ön oturacağında əyləşən və tibbi maskadan istifadə etməyən sərnişinlər barədə də qanuna uyğun tədbirlər görülüb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.